Regionlarda müstəqillik illərindən sonra inşa edilən yeni binaları nəzərə almasaq, əksər ümumiyyəşayış tikilləri Stalinka, Xruşovka adı ilə tanınan layihəli binalar və yarım təminatlı kommunal mənzillərdir. Sözü gedən binaların ən qədim layihəli tikilləri sayılan yarım təminatlı kommunal mənzillərin bəzilərinin artıq 70-80 il yaşı var. Mütəxəssislər bildirir ki, binalar istismar müddətini bitirsə də istifadəyə yararlıdır. Lakin yenidən quruma işlərinin aparılması vacibdir. Sözü gedən binalarda yaşayan sakinlərsə dam örtüklərinin bina inşa edilən zaman vurulduğunu bildirir. Yəni örtük ən yaxşı halda 40-50 ildir ki istismar olunur. Bina tikiləndə vurulmuş damdır, ay bala. Bina istismar vaxtını çoxdan qurtarıb. 50 ildən yuxarı istismar vaxtı məncə mənə elə gəlir ki, deyil. Damurba görürsən, 3 kür orada şifer də var, dəmir o yuxarı hissədə dəmirdir. Onun üçün problem var. Köhnəlib şiferlər, çoxdan köhnəlib, çoxdanıdır. Mən bura gəlim, mən işlərim 20 ildir mən buradayam. Ondan qabaqdan neçə ilin binasıdır. Xaçmazda Sovetlər dönəmində inşa edilən binaların əksəriyyətinin dam örtüyü dəyişdirilərək ən müasirləri ilə əvəz olunub. Lakin təmirə ehtiyacı olan binalar hələ də qalmaqdadır. Yarım təminatlı kommunal binaların bəzilərində isə fərqli mənzərənin şahidi oluruq. Elə binalar var ki, mənzil sahibləri öz imkanları hesabına damda evlərini əhatə edən sahəni təmir etdirib. Oxşar problem Yevlaxda da özünü büruzə verir. Burada da inşa edilən binaların əksəriyyəti köhnə layihəli tikililərdir ki, dam örtükləri istismar müddətini bitirib. 50-60 ilin binası olar da məsələn. Belə mən biləni. Neçə illərdir, bax, uçuq tökülür. 30 ildir mən burada yaşayıram, hələ bu binanın bir dənə tərpənişi yoxdur ki, elə bir şey eləyələr. Heç də, elə belə tökülüb itir. Rayon ərazisində 200-ə yaxın dövlət binası var. Onların çox hissəsi Sovetlər dönəmində tikildiyindən mütəmadi olaraq cari və əsaslı təmirə ehtiyac duyulur. Son 10 il ərzində 60-dan çox binanın dam örtüyü dəyişdirilib, fasad hissəsində təmir işləri aparılıb. Mütəxəssislər isə bildirir ki, binaların təmiri və ya dam örtüyünün dəyişdirilməsi mənzil istismar müəssislərinin tərtib etdiyi qüsur aktlarına görə aparılmalıdır. Mənzil fondudursa, əgər mənzil fondudursa, mənzil istismar sahələri tərəfindən, bələdiyyə mənzil fondudursa, bələdiyyələr tərəfindən, özəl mənzil fondudursa, özəl mənzil fonduna idarə edən təşkilatlar tərəfindən və yaxud da mənzillərin mənzil mülkiyyətçiləri müştərək cəmiyyətləri tərəfindən idarə olunan mənzillərdə həmin təşkilatların mütəxəssisləri tərəfindən binaların dam örtüklərinə mütəmadi olaraq baxış keçirilir. Əgər binanın dam örtüyü qəzalı vəziyyətdə sayılırsa, təmirə ehtiyacı varsa, qüsur aktları tərtib olunur və həmin qüsur aktlarına əsasən təmir işləri aparılır. Sakinlər onu da bilməlidirlər ki, mənzil məcəlləsinə görə binalarda əsaslı təmir üçün dövlət və ya rayon icra hakimiyyətinin büdcəsindən maliyyə vəsaiti ayrılmayıbsa, binada görülən hər hansı bir təmir işi üçün mülkiyyətçi şəxsi vəsaitindən mənzil istismar sahəsinə ödəniş etməlidir. Belə olduqda təmir işlərinə lazım olan vəsait mənzillərin yaşayış sahəsinin kvadratına bölünür və mənzil mülkiyyətçisinə məbləğ təqdim edilir. Dövlət büdcəsi ilə idarə olunan binalarda çox vaxt belə hallara rast gəlinmir. Çünki binaların təmiri üçün hər il müəyyən məbləğ dövlət büdcəsindən ayrılır. Lakin özəl mənzil təşkilatlarında isə mülkiyyətçi binanın saxlanılması üçün kommunal xərc ödəyir və bu məbləğ evin sahəsindən asılı olaraq minimum 15-20 manat təşkil edir. Belə olduqda isə mülkiyyətçidən təmir xərcləri tələb etməyə ehtiyac qalmır. Mənzil istismar müəssislərinin balansında olan binaların hər kvadratı üçün isə mülkiyyətçidən 1 qəpik yarım tələb olunur ki, bu da maksimum 1 manat edir.